sizle izleyenimiz. Kanalımıza abone olmayı unutmayın. Her zaman daha çok paylaşım edin ki sizin sayenizde şehitlerimizi tanısınlar. Emeği geçen herkese önceden teşekkürler. Unutma TV. لتنذر قوما ما أنذر آباؤهم فهم غافلون لقد حق القول على أكثرهم فهم لا يؤمنون Bütün şehitlerimize rahmet eylesin. Hürmetli tedbir iştirakçıları, hürmetli analar, hoş ederim. Ağlamayın. Çünkü sizin evlatlarınız öyle bir yolda, öyle bir gürür yolda canlarını feda edipler ki siz başınızı dik tutup gurur duymalısınız evlatlarınızla. Şehitlerimize borçluyuz. Ayrıca da aile başkanlarımıza borçluyuz. Ve kahraman şehidimizin adına inşa edilen kulağın açılışında iştirak eden şehit aileleri de var. 2020. yılın Noyabr'ında ve ondan sonraki dövrlerde Güzel Şuşa'da, Kelbezer'de, Rasın'da Azerbaycan'ın 3 rehli bayrağı dalgalanacak. Buna hamı belki de bir rivayet gibi, bir yuhu gibi bakardı. Ancak bugün bizim kahraman askerlerimiz çadaladığım arazilerde Azerbaycan'ın dalgalanan bayrağını muhafaza edirler. Ve bundan sonra da bu işler mütemadi olarak devam edecek olacak. Ben her birinize şehitlerin mükaddes ruhuna hürmetle yanaştığı için teşekkür ederim. Onların adları taşlarda yok, kalplerde yaşasın. Bu bir abidedir, bu bir abide kompleksidir. Bu güzel bir ideyadır ama ben buradan kabuk, Kəbirli kəndinde iştirak elədik böyle bir kompleksin açılışında. Orada da vurguladım. Abidəni dikmək bir işin belki de bir 10%'dir. Belki de ondan da azdır. Bu abidəni şehitlerimizin xatirinə ve bunun kimi Respublikamızın bütün kent şehirlərində, küçələrində açılmış abidələri qorumaq her birimizin borcudur. Yani illər keçəcək. Bu evlatlar, bu körpələr böyüyəcəklər, hərbi xidmətə gedəcəklər, hərbi xidmətə gedəndə bu bulağın suyundan çıxıb gedəcəklər. Ona görə də hər birinizdən xahiş edirəm. Bu bulağı adi bulaq kimi yox, müqəddəs bir məkan kimi qoruyaq, saxlayaq. Evimizin bir küncü kimi qoruyaq, saxlayaq. Mən bütün şəhid ailələrinə başsağlığı verirəm. Allahdan onlara səbir diləyirəm. Siz bilin ki, şehidi sizin şehidiniz değil. Şehit hamımızın şehididir. Şehit halkımızın şehididir. Şehit devletimizin şehididir. Azəbədi rayon polis şöbəsinin reis mavini Mayor Tural Məlikov iştirak edir. Ölkən sakinlərini təbrik edirəm bu gözəl möhtəşəm abidənin açılışını o başlıqlarına görə. Şehit qardaşımız məndən qabaqda çıxış edən sözləyən matiklər də buyurduğu kimi şəhid bir kəndin övladı, qanın ananın övladı deyil. Şəhid bütün xalqın övladıdır, bütün millətin övladıdır. Onlar bir kiçik hansısa abidə kompleksi ilə xatırlanmayacaq. Onların ən böyük abidəsi
öz qanları, canları, bahalarını azad etdikləri bugünkü müasir Qarabağ abidəsindir. Qarabağ torpağıdır, Şuşadır, Laçındır, Kəlbəcərdir və digər bölgələrimizdir. Onlar öz qanları ilə tarix yazıblar ki, hansı ki, Azərbaycan xalqı, Azərbaycan dövləti, Azərbaycan milləti var olduqca onlar hər zaman onların tarixi oxunacaq, bu millətə çatdırılacaq. Mən arz edirəm ki, bütün şəhidlərimiz, bütün qazilərimiz, bütün qəhrəmanlarımız gələcəkdə Azərbaycan gənclərinin mərdlik, qəhrəmanlıq simvalına çevirilsin. Ümid varam ki, bu belə də olacaq. Çünki onlar elə bir tarix yazıblar ki, onlar elə bir şərəfli iş görüblər ki, bunu unutmaq mümkün deyil. Bunu unutmaq üçün gərək bir xalq tamamilə yer üzündən məhv olsun, silinsin. Bu da mümkün deyil. Azərbaycan xalqının zəfərləri daim olacaq. Azərbaycan xalqının qələbələri, Ali Baş Komandanın rəhbərliyi, Azərbaycan ordusunun, Azərbaycan zabitinin, əskərlərinin iştirakı ilə davamlı olacaq. Biz bütün tarixi torpaqlarımızı, bütün zəft olunmuş kəndlərimizi, qəsəbələrimizi, məkanlarımızı hamısını inşallah düşmən tapdağından azad edəcəyik. İnşallah bizim şəhidlərimiz daim qəlbimizdə əbədi olacaq. Onların ən böyük abidəsi bizim ürəklərimizdə, qəlblərimizdə olacaq. Həmişə bu cəmaat bizim rayonun bütün yəni aparıcı tədbirlərində, belə tədbirlərdə yaxından iştirak edib ki, həmişə aparıcılardan olubdur. Azad qardaşımız da şəhidlik məqamına zirvəsinə yüksələndə elə aparıcılar kimi Namiq Abdullayevin qisasını almaq, Polat Həşimovların qisasını almaq, İlqar Mirzəyevlərin qisasını almağa, Etibar İsmailovların, Samir Mikayəli kimi yiğitlərimizin qisasını almağa getmişdi. Mən də bir tədbirdə iştirak etmək həm mənim üçün qürurludur, şərəflidir, həm də çətindir. Çətindir ona görə ki, mən öz hərbiçi yoldaşlarımızı, zabit yoldaşlarımızı, əsgər qardaşlarımızı itirib, mən onların tədbirində iştirak etmək mənim üçün çox ağırdır. Mən də bir müharibə iştirakçısı kimi, mən də bu vətən uğrunda canımdan keçən şəhidlərimizin qarşısında, çünki o mənim də şəxsən bu günlərin burada olmağımın səbəbkarları həmin 3000 nəfər ikinci vətən müharibəsi, yəni vətən müharibəsi şəhidlərimiz üstünə də gəldi. 30 minə yaxın Azərbaycan azadlarının, Azərbaycan namiqlərinin uyuduğu torpaq 30 ildir ki, bu həsrəti, bax, bu afşar cəmatının, bütün Azərbaycanda bu günlərim belə-belə tədbirlər keçirilir. Belə tədbirlərin keçirilməsi bəli, ailələr üçün, analar üçün, mən şəhid anasının qarşısında baş əyirəm, Allahdan səbir diləyirəm, amma nə yaxşı ki, biz qələbə tədbirləri keçiririk. Kəndimizin cavanlarına bu abidə bəlmi örnək. Azad hamımızın evladıdır. Mən birinci Qarabağ döyüşlərində neçədə şəhid vermişdim, milli qəhrəmanımız olmuşdur. Azad da həmən onların arxasında getdi, torpaqlarımızı azad elədi. Allah Azada Allah rəhmət eləsin, qəbri nurunun dolsun. Allah bütün respublikamızda onun şəhidlərə rəhmət eləsin, qazilərimizə Allah Taala can sağlığı versin, sağlam olsunlar. Kapitan Mikayəli Samirin atası Sabir müəllim buyursun. Azər, təşəkkür edirəm mən dəvət etdiyə görə və sənin bugün hansı hissləri yaşadığın mənə məlumdur. Allah heç bir atı arz eləmirəm ki, bizlərdən başqa yenə də nəsə bu hissləri yaşasınlar. Bu quraşdırılan abidə doğrudan da elə-belə rəmzi məna daşıdır. Yəni bu, dərindən fikir eşəndə, gələcək nəsil üçün böyük bir örnək məkandır. Bütün şəhidlərimiz Allah rəhmət edir. Mən arz eləyirəm ki, kənddə olan toylarda, bəzi tədbirlərdə buradan kesilsin, bura gül dəstəsi qoyulsun. Yəni bu, təkcə azadın ruhuna yox, bütün Azərbaycan şəhidlərin ruhuna olan örnəkdir. Şəhidlərin ünvanı olmur.
Yani şehitlerin bütün ünvanı bir ünvandır Azerbaycan. Mekanları ise bir ünvandı, o da cennet. Allah hamse rahmet eylesin. Azer, Allah sana seviyor. Sağ ol. Kahramanlık bir sırayıştır. Kahraman olmak için vətəni sevmək, bu torbağı sevmək hələ də mən dedim ki, azdır. Bugün Azad demək olar ki, şəhidlik zirvəsinə yüksəldi. Burada qeyd olunan kimi, Azad tək Afşar elinin, Ağcabədinin oğlu deyil, bütün Azərbaycanın oğlu. Azad kimi bütün şəhidlərimizə mən Allahdan rəhmət diləyirəm. Allah qarşısında, vətən qarşısında, öz eli obası qarşısında olan böhtəliyini yerinə getirdi. En büyük alim məqamına Allah yanına şəhadətə qovuşdu. Hayat anidir, hamımız ölümün dünyadan gedəcəyik, ama en şərəfli hayattan köçmək, əbədiyyətə qovuşmaq Azada qismət oldu. Şəhidi deyir, heç yumasan da, öz paltarında da dəfn eləsən, o yenə də qəbuldur. Allah hamısına rəhmət eləsin, cəm şəhidlərimizə rəhmət eləsin. Allah xalqımızın üstündən, vətənimizin üstündən bu qara buludları götürsün. İlahi, bu həyat nə qəribədir. Bir ölüm min canı xilas eyləyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyləyər. Hər kəsə bəyandır bu ki həmişə şəhiddən cənnətin qoxusu gəlir. Bu vətən nə gözəl lay lay deyib ki, bu qədər igidin yuxusu gəlir. Nə etsək, nə desək bilincə azdır. Şəhadət eşqilə boğulanlara bu ömrü yaşamaq üçün borçluyuq. Bir ölüm min dəfə doğulanlara. Şəhadət şərəfli bir ağac olsa, siz həmin ağacda bir budaq olun. Bədəni torpağa fəda etdiniz. Bu vətən sağ olsun, siz də sağ olun. Bu vətən sağ olsun, siz də sağ olun. Döyüş başlayarkən vətən çağırdı. Hava qara buludlu, yağış yağırdı. Aləmlə vidalaşıb getmək ağırdı. Getdi vətən uğrunda igid şəhidlər. Geri çönüb baxarkən atamı gördüm. Arxamdan su tökən anamı gördüm. Yatarkən yuxuda balamı gördüm. Görmədi bu suyu igid şəhidlə öydü. Böyüdükcə ürəyimdə vətənim də böyüdü. Basılmayıp bu torbağın gidi. Can vererek kan vererek kan. Azerbaycan. And içirik can. Azerbaycan. Bu diyarın her karşı şehitlerin kanıdır. El yemin el izidir. Cavit Han'ın canıdır. Kahramanlık dastanıdır. Babaların nişanıdır. Can vererek kan vererek kan. Azerbaycan, and içirik can, Azerbaycan. Bayrağımız dağlanır, sülhün hakkın yolunda. Hak gücü var her askerin, her sabitin kolunda. Vətən bizi çağırırsa, oğlum da var ölümde. Can vererek kan vererek kan. Azerbaycan, and içirik can, Azerbaycan. Tamamda kuşlar sevinir. Güneşin ayın sevinir, kışında yayın sevinir. Sen galipsen Azerbaycan, sevinçten nefes kesilir. Göyden sanki nur elenir, her yan üç renge belenir. Sen galipsen Azerbaycan, vətənin yolu açıldı. Bağlanmış kol açıldı, dünyaya zəfər saçıldı. Sen galipsen Azerbaycan. Yine kahramanlar böyden anaları almış ya xahiş edirəm. Ve namelim şehitler dedim. Ve bu şehitler arasında
yaşı olmayan ama Aşar Çet kabristanında uyuyan iki şehidimizle var ki bunlarla yanaşı Azer kardeşimiz sağ olsun ki onlar da ağrı etti. Onların şekillerini burada güzel bir şekilde teklif ettik. Azabedi Böyük Kol Şöbeti Kollektivi adından ecir getirilmişti. Teşekkürümü bildiriyorum. Necədir? Bir qəhrəmanlardan danışdı hər kəs burada onların qəhrəmanlarından. Bir şey də təsdiq hansı hissiniz məhdudsunuz bunlar? Bir şey